Futbolçularımız azarkeşlerin puluyla yox, dövlətin puluyla dolanır. Dövlətin büdcəsi, nazirlik, federasiyalar var. Görünür, Mübariz Məncimov hər hansı komandanın kimin hesabına qaldığını bilmir. Futboldan danışmağa ixtiyarı olmayan, futbolla yaşamayan adamın danışması doğru deyil. Bunu Modernaza açıqlamasında Milli Məclisin deputatı, Azərbaycan Boks Federasiyasının vice-prezidenti Profesor Ağacan Abiyev, Palmali Şirkətlər Qrupunun prezidenti, Azərbaycanlı iş adamı xeyriyyəçi Mübariz Məncimovun onun haqqında səsləndirdiyi ittihamlara cavab verərkən deyib. Ağacan Abiyev bildirib ki, Məncimov onu ancaq bir şərtlə tənqid edə bilər. Əgər Mübariz Məncimov məni mütəxəssis kimi tənqid etsəydi, qəbul edərdim. İndi o yoldaş nəsə deyibsə, özü bilər. Demokratik ölkədə yaşayırıq. Onun haqqımda dedikləri problem deyil. Mənim fikirlərim nə kiməsə qarşıdır, nə də kiminsə tərəfini əks etdirir. Futbola 150 min həvəskar tamaşa edir. Ancaq o həvəskarların futbol komandasından, məşqçilərin əziyyətindən xəbəri yoxdur. Bu da təbiidir. Çünki azarkeşin işi deyil ki, futbolun dərinliklərini bilsin. SSR-nin tərkibinə 15 respublika daxil idi. O boyda ölkədə bir nəfər də olsun, gedib olimpiya oyunlarında hər hansı idman növünün baş hakimi olmayıb. 2004-cü ildə boks üzrə olimpiya oyunlarının baş hakimi kim idi? Profesor Ağacan Abiyev. Mübariz Məncimovun Ağacan Abiyevə cavabı özünü çox gözlətməyib. Futbolçularımız azarkeşlərin puluyla yox, dövlətin puluyla dolanır. Bunu söyləyən adama deyəcək sözüm yoxdur. Sadəcə soruşmaq istəyirəm ki, əziz millət vəkilim, bəs dövlətin pulu hardan gəlir? Dövlət özəl şirkətdir və ya hər hansısa müəssisə? Dövlətin pulu xalqın pulu deyilmi? Yoxsa siz də bəzi məmurlar kimi dövlətin pulunun ancaq sizə aid olduğunu düşünürsünüz?